Bu qadın 69 uşaq dünyaya gətirib. Bu zarafat deyil, tarixdə rəsmi qeydə alınmış bir faktdır. Amma ən şok edici tərəf odur ki, bu hadisə 18-ci əsrdə, tibbin demək olar ki, olmadığı bir dövrdə baş verib. Bu insan bədəninin sərhəddidir, yoxsa tarixdə ən böyük şişirdilmiş hekayələrdən biri? 1725-1765-ci illər arasında Rusiyada yaşamış Valentina Vasilyeva adlı qadının ümumilikdə 27 dəfə doğuş etdiyi və bu müddət ərzində 69 uşaq dünyaya gətirdiyi iddia olunur. Mənbələr arasında həmin dövrə aid monastır qeydlərinin də olduğu bildirilir. İddialar əsasən bu doğuşlar arasında 16 əkiz, 7 üçəm və 4 dördəm halı qeyd alınmışdır. Hətta Guinness Rekordlar kitabı bu qeyri-adi iddianı tarixdə ən çox uşaq dünyaya gətirən qadın kimi yazıb. İlk baxışda bu rəqəmlər inanılmaz görünür. Ancaq 18-ci əsrə aid bəzi sənədlərdə və məktublarda bu hadisə barədə ətraflı məlumatlara rast gəlinir. O, Rusiyanın Şuya şəhərindən olan kəndli Fyodor Vasilyevin ilk həyat yoldaşı olub. Həmin dövrdə doğuşa nəzarət üsullarının olmaması və çoxuşaqlılığın həm dini, həm də sosial baxımdan təşviq edilməsi ailələrin sayca böyük olmasına səbəb olurdu. Mövzu ilə bağlı yalnız monastır qeydləri deyil, həmçinin dövrün nəşrlərində və bir ingilis tacirinin məktubunda da bu hadisəyə dair məlumatlar yer almışdır. Hətta həmin tacirin məktubunda Valentinanın həyat yoldaşı Fyodor Vasilyevin Çariçaya təqdim olunacağına dair məlumatların olduğu qeyd edilir. Bununla yanaşı, bəzi sənədlərdə Valentinanın adı ümumiyyətlə çəkilmədən yalnız həyat yoldaşının adının qeyd edilməsi hadisənin şifahi şəkildə yayılaraq zamanla şişirdilmiş ola biləcəyi ehtimalını gündəmə gətirir. Nəzərə almaq lazımdır ki, eyni əsrdə İngiltərədə bir qadının dovşan doğduğu iddiası da müəyyən müddət ciddi qəbul edilmişdi. Bu baxımdan belə xəbərlərin dövrün informasiya mühitində təhrif olunaraq yayılması istisna edilmir. Bununla belə, Guinness Rekordlar kitabı kimi qurumlar mövcud sənədləri kifayət qədər əsaslı hesab edərək bu iddianı qeydə almışdır. Nəticə etibarilə Valentina Vasilyevin həqiqətən 69 uşaq dünyaya gətirib-gətirmədiyi dəqiq məlum olmasa da, onun adı artıq tarixdə ən qeyri-adi analardan biri kimi yer almışdır. Sizcə, bu qadın doğrudan da 69 uşaq dünyaya gətirib, yoxsa biz 300 ildir uydurulmuş bir hekayəyə inanırıq? Şərhlərdə fikirlərinizi mənimlə bölüşməyi unutmayın.